Teleseyirdəsiz dostlar, sizi salamlayırıq, sabahınız xeyir. Biz bu dəqiqələrdə maraqlı bir mövzudan danışacaq. Yelkənli qayıqdan, onun idmançılarından və ümumiyyətlə bu idmanın populyarlaşmasından. Bəli, və bizim çox sayılı qonaqlarımız var. Məmnuniyyətlə onları sizə təqdim etmək istəyərdik. Yelkənli İdman Federasiyasının mətbuat katibi Tural Müseyibov. Sabahınız xeyir olsun, Tural Müseyibov. Xoş gəlmişsiniz. Və idmançılarımız da Seyhun Yıldız, Tuğçe Subaşı, Kristina Kerimova və Murad Hacızadə. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Tural bəy, biz danışmaq istəyərdik ki, ölkəmizdə bu idman növü nə qədər populyardır və nə qədər maraqlı görsən. Əslində, bu dəqiqələrdə studiyada olduğumuz müddətdə həm sosial hesablarımıza yazıblar ki, doğrudan bundan Bakıda var və yaxud da biz məşğul ola bilərik. Sanki biraz qeyri-adi gəlir ki, biz onu bulvarda gəzəndə də görürük ki, bunları biz arada görə bilirik. Bax, bu idmanın popülarlığından danışaq verəcək. Təşəkkür eləmə və dəvət elədiyiniz üçün. Qeyd eləmək istəyirəm ki, bu idman növü olub Azərbaycanda, hər zaman olub, zamanında, Sovet dönəmində də olub. Və əsas olaraq qeyd eləmək istəyirəm ki, 2014-cü ildən Yelkənli İdman Federasiyasının aktiv bazası daha mükəmməl fəaliyyət göstərməyə başlayıbdır və maddi texniki baza güclənib, daha idmançıların yetişməsi üçün və bilirsiniz, Yelkənli İdman Federasiyasında iki sinif üzrə, optimist və lazer sinifi üzrə iki sinif formalaşıb ki, o sinifdə uşaqların, idmançıların cəlb edilməsi üçün məhz Türkiyədən, xaricdən beynəlxalq dərəcəli iki baş məşqçi dəvət edilib ki, hansı studiyanızın qonaqları dediniz, Seyhun bəy Yılmaz, Yıldız və Tuğçe xanım Subaşı. Bu, hər iki baş məşqçilərimizin hesabına çox qısa zamandır, yəni belə deyək. O sinif dediklərimiz nə ilə fərqlənir? Onları indi, o sinif orada uşaqların yaşına görə fərqlənir və orada o yelkənin idarə edilməsində bu barədə daha mükəmməl və peşəkar olaraq baş məşqçilərimizə məlumat verəcəklər. O ki, qeyd elədiniz ki, söhbət təbliğatdan gedirsə, bizim insanların bu barədə məlumat alması, bizim sosial şəbəkədə, Facebookda çox böyük izləyicisi olan səhifəmiz var və ardıcıl olaraq mən deyərdim ki, inanın, demək olar, az qalır, hər gün bizim təbliğat gedirəcəklər. Bəli, mütləq materiallar izlənilir və tamaşaçı və cəlb edilir də bu barədə ki, insanlar uşaqları cəlb eləyə və bizim yay mütləq, yay məktəbimiz də var. Bəli, bizim yay məktəbimiz də olubdur, amma mən istəyərdim ki, yəni, sizin, belə deyək, yelkənlə bağlı, bu idman növündən bağlı, siniflərlə bağlı, bizim idmançılarımızla bağlı və xüsusi olaraq vurğulayım ki, bizim idmançılarımız artıq beynəlxalq yarışlarda iştirak edirlər. Bu az məsələ deyil, qısa müddət ərzində. Və inanın ki, o beynəlxalq yarışlarda çox peşəkar idmançılardır, illərlə təcrübəsi olan idmançılardır ki, artıq bizim uşaqlarımız orada yarışırlar və nəticələr də əldə edirlər. Və bu beynəlxalq yarışlarda iştirak eləmək üçün təlim məşq düşərgələri olmalıdır, hazırlıq olmalıdır. Azərbaycanda bizim baş məşqçilərin rəhbərliyi altında və eyni zamanda xaricdə ardıcıl olaraq müxtəlif ölkələrdə Avropa və Dünya çempionatlarına hazırlıq gedir. Orada təlim məşq düşərgələrində iştirak edilir bizim uşaq. Yəni, çox aktivdir və biz cəmiyyətimizi, insanlarımızı, əziz balacalarımızı dəvət eləmək üçün bayaq da vurguladığım kimi yay məktəbləri həyata keçirdirik və hər üç dönəm oldu. Amma yəqin ki, artıq vaxtı bitib, amma müraciət edə bilərlər, idmançılar, idmançı olmaq, bu sahədə çalışmaq istəyən uşaqlar. Burada da yaş məsələsi belə deyək də, optimist sinifində biz bayaq da baş məşqçilərimizlə danışırdıq. 7 yaş, 9, 10 yaş üzərə bu uşaqlar cəlb oluna bilər və onların müəyyən, belə deyək də, o kriteriyalar var ki, baş məşqçilər tərəfindən diqqətdə saxlanılır və onlar qərar verirlər. Və istərdim ki, mən çox... Sözü düşmüş ki, danışmayayım və mən ötürüm sözü peşəkarlara. Elə baxan, belə fikrinizi davam etdirərək istəyərdim ki, Rəşad, elə həmin o kriteriyalar barədə baş məşqçilər məlumat versinlər ki, meyarlar hansılardır? Hansı və nələrdən başlayırıq? Bax, bu idman, bu qayıq neçə yaş qrupuna aid olan uşaqlar üçündür? Bu tekniğin adı Optimist. Dünyada ən çox kullanılan, uşaqların kullandığı teknik. Sürat yapmak için deyil, yelkenli idmanı yapmak için üretilmiş bir teknik. 7 yaşından başlıyor, 15 yaşını bitirene kadar bu kayığa uşaklar kullanabiliyor, binebiliyorlar. Biz de 7-8 yaşından itibaren onları alıyoruz. Bu tekne, bu kayık nasıl kullanılır onu uşaklara gösteriyoruz. Aha. Ve biz gelin belirleyelim de onda bir dostumuzun hansısa optimist uşaklardı. Burada var optimist. Bəli. Gelin optimistlerden. Bizim yığma komandanın idmançılarıdır her ikisi. Beynəlxalq yarışlarıdır. Gelin görün necə hazırlayırsan qayığını. Niye böyle durmasan sakit. Gel. Gel yakına. Şimdi öncelikle biz tehlikesizlik, uşaklara onu öğretiyoruz. Bizim can yeleği,
jiletimiz var. Jilet. Jilet. Denize açılmadan önce kesinlikle jilet giymeleri gerekiyor ki. Nece giyinecekler? Giyinebilir ilk onlar. Tabii ki göstereyim. Şöyle çıkaralım buradan. Bu altında fermuar falan yok. Direkt üstünden geçirecek. Bu bunu böylece bu şekilde giyinir. Evet. Bu usuz olmaz. Denize kesinlikle aparmıyoruz, götürmüyoruz. Ha, bu denize düştüğü zaman onu suyun üstünde tutmaya yarıyor. Ne tehlikesizlik için. Tehlikesizlik tabii. Sonra? Sonra tekne, kayık nasıl hazırlanır onu öğretiyoruz. Nece hazırlandı öğrendin görev biz burada. İşte yelkeni tekneye takması gerekiyor. Bizim dümen dediğimiz rul. Rulumuz var. Sükanımız var. Evet, onu hazırlıyorlar. Tabii bunu denize teknesini apardıktan sonra denize takıyor bunu. Ben şimdi takarak göstereyim. Daha sonra işte tekneye alalım seni Murat. Gel. Bin içine. Aşmasın öyle diye. Yok, aşmayacak. Biraz öne otur Murat. Tamam. Biz tekneye karada öncelikle uşaklara bu tekne nasıl kullanılır onu öğretiyoruz. İlk amacımız temel oturuş. Nasıl oturması gerekiyor? Yelkeni nasıl kontrol edebilir? Kayığa nasıl yön verebilir rulla? Onları anlatıyoruz. Murat burada eleşebilir. Biz Murat'ı burada. Çünkü böyle çekmek olsun. Değiştirebiliriz. Değiştirebiliriz. Dönüşlerimiz var zaten. Aha. Bizim tremolo dediğimiz. Onu yapalım Murat. Geç karşıya. Yelken böyle geçecek. Aha. O da gidecek. Karşıya oturacak. Tamam. Bırak. İpi bırak. İpi bırak. Şöyle yelkeni açıyoruz. Bu yelkeni bak bu vaziyette olanda nece olur? Şimdi bu tabii biz külekle hareket ediyoruz. Kesinlikle motor yok. Külek yelkenin üstüne bir basınç. Siz de gelin buraya, burada. Bir basınç uyguluyor. Ha. O basınçla birlikte tekne gitmeye başlıyor. Yelkenin bu şekilde açık olması küleğin yelkene arkadan gelmesi demek oluyor. Ve tekneyi hiçbir motor gücü olmadan rahat bir şekilde aparıyor. Evet. Bu teknenin içinde olan, gayrının içinde olan bunlar nerede? Bunlar bizim güvenlik balonu diyoruz bunlara. Tehlikesizlik aslında. Tehlikesizlik. Tekneler devriliyor çok dalgalı denizlerde. Aha. Sonra geri çevirip içinde dolan suları boşaltıp tekrar ilerlemeye devam ediyorlar. Ben burada aynı zamanda bak idmançılarımızın bu cür giyimlerini de görürüm. Bu giyimler ne için? Mikrofonu indi. Götürün ben burada. Bu barədə isə bizim digər müəllimimiz baş məşqçimiz buyurun Tüçək xanım. Mikrofonu açırdın rahat olun. Merhaba. Salam. Bunlar bu geyimlər barədə bunların xüsusi bir özəlliyi var yoxsa? Tabii ki. Bunlar daha çox bizim yayda tercih etdiyimiz geyimlər. Bunun özəlliyi likra kumaşından olması və gündən sizi koruması. Aha. İşimiz suda olduğu için ıslandığında bu hissi saklamır ki. Hissi saklamıyor. Bu çünkü hava alıyor, nefes alıyor diyoruz biz. Ve sizi günden koruyor, günün zararlı ışıklarından. Aynı zamanda da ıslandığında çok tez koruyor. Yani uşak ıslak bir şekilde kalmıyor. Çok tez koruyor. Evet, böyle ıslandıkta soğuk. Ve burada diğer giyimin... Burada başka giyimlerimiz var. Külek biraz artanda mesela üstümüze bunu giyiyoruz. Bu su geçirmiyor. Bu su geçirmeyen bir şeydi. Evet, geçirmiyor. Kış için materyaldan hazırlanmış. Bu daha sert materyaldan hazırlanmış bir şeydi böyle. Kış için dry suit dediğimiz yine su geçirmeyen böyle bir paltarımız var. Bu ümumiyetle su geçirmeyen bu bir kesinlikle su geçirmiyor. Yani gördüğünüz gibi el, boyun ve ayak kısımlarında. Bu termal da isti değil yoksa termal bu değil. Bu termal değil ama içine termal kıyafetler giyiyoruz. Alt ve üst termal paltarlar giyiyoruz. Yani bu idman növüne hatta kışta da meşhur olmalılar. Fesil böyle de ikimanleşilik töretmir değil mi? Tabii ki. Evet. Ki. Şimdi havaların kürekli olması bu idman içine daha da yarayır yoksa. Ama küreğe arası mani olabilir değil mi? Kürekli. Nasıl? Küley daha çok mani olabilir düşünürüm. Yoksa küleyle havada... Eksine küleyle yani zaten yelken olduğu için yani küleyle idare olunur ve derdim ki en çetin hava şəraitine uygun olarak hazırlanırlar. Bizim idmançılarımız, bizim belediyyete bu məşçi korpusunun formalaşdırılması, bu yarışlarda məşçilerin hazırlanması aslında en çetin hava şəraitlerinde yelkenin düzgün idare edilmesi məqsədini güdür. Yine de biz gördüğü Seyhun Bey'in, Tuğçak Hanım'ın çox böyük zəhməti var bu sahədə, bu komanda. Gördüyünüz bu uşaqlarımız bizim yığma komandanın üzvləridir və onlar beynəlxalq yarışlarda iştirak edib. Çox
bacarıqlı, nəticəli. Yenə deyirəm, qısa müddət ərzində bir neçə ildə idmançı yetişdirmək çox çətin məsələdir. Çox çətindir, doğrudur. Az bir qədər yox var. Bəli, ən çətin məqamlar az əvvəl Tural müəllim də söylədi. Çətin məqamlar hansılardır? Bax, yelkəni idarə edəndə ən çox nədə çətinlik çəkirsiniz? Məndə o qədər də çox problem yox idi. Mən problemsiz adamam. Yox, belə yox. Amma olur bəzən küləyin hara dönməsini bilmirəm, belə olur. Və sən küləy aparır harasa? Aparıb heç? Yox, aparmıyor. Bəs qayığını aşırır? Hə, aşır. Doğrudan, neynə sən onda? Qorxmursan bəs qayıq aşanda? Qorxmur. Yox, qayıq, Tuğçe xanım izah edə bilər, qayıq çevrilir də, suya girir, qayıq yenidən qayıdıb əyləşirlər də, siz buyurun, deyə bilərsiniz. Necə olur qayıq çevriləndə filanızdır, çünki valideynlər qorxmur, narahat olmur ki, yəni axı evladım qayıqdır, qayıq çevrilirdir, amma necə olur? Seyhun bəy də söylədi ki, o, bax, bunların vasitəsilə, o balonların vasitəsilə geri qayıdır və suyu boşaltdan sonra davam edə bilir hərəkətlə. Bəli, bəli, bəli. Hər zaman deyil, çox nadir oluyor, külək çox fazla olduğunu. Zaten 25 nat dediyimiz bizim külək şiddeti var. Onun üstünde biz uşakları denize aparmıyoruz. O rüzgara kadar da kayığın devrilmesi çok normal. Biliyorlar zaten nasıl düzelteceklerini. Tekrar düzeltip necə devam edeceğiz. Ona göre korkmurlar. Mikrofonu uzada. Kesin haberi vereyim. Bize salma değilen bir şey var. Bu, nedir o? Bu kayıkların burasına takılır. Aha. Ne vaxt ki sen aşırsan, kayığın üstüne çıkıp buradan tutup yani tezden çevirebilirsin. Ha bu, bu şekilde gelir. Altta kalan hissesinden mikrofona danışaq. Salmanın altında kalan, teknenin altında kalan hissesinden tutup çeviriyorsunuz. Ha, böyle dartmak güc lazım. Ha, yani çok güç gerektiren bir şey değil. Tabii. Ve onun vasıtasıyla evet, çevirmeye olur. Evet, bu aşağı kadar basılıyor. Bəli. Ondan sonra içi bu yüzdürücü balonlar sayesinde zaten kesinlikle aşağı gitmiyor. Bir miktar su doluyor. Burada çamçak dediğimiz su kovalarıyla uçak suyu boşaltıp. Onların vasıtasıyla boşaltıyor. Evet, tekrar bu ne, devam bu ediyor. Bu ne vakit ondan istifade olunur? Bu artık küle suyu dolduran da yoksa bizim kayığımız aşırı güçlü suyundan dolandı. İkisi de aslında açtığında tabii ki daha çok su doluyor. Aha. Ama normal giderken bu ön taraftan da bu Optimist teknesinin dizaynı nedeniyle gördüğünüz gibi önü çok sivri değil. O yüzden bir miktar giderken biraz su doluyor. Bir süre sonra o suyu boşaltmanız gerekiyor. Uşaklar bu idmanlarından yazılmak için hara müracaat etmediler. Ne içsinler, ne tələb olunur, sonda onu söyləyək. Yelkənli İdman Federasiyasına müraciət eləməlidirlər və bizim əsas bu seçimlərimiz yay məktəbində daha çox olur. Çünki yenə deyirəm, biz bu yay və hər yay 3 dönəm yay məktəbi keçirilir ki, 2 həftə olmaq şərtində idmançılar orada seçilir və baş məşqçilər o 3 ayın içərisində idmançılar seçilir. Seçilər, seçilər, son bir yekun olur. Və artıq o bizim idmanda iştirak etmək lazımdır. Amma adi qaydada belə başa düşün müraciət edilir. Amma orada məhət yox, müraciət edə bilərlər, niyə edə bilərlər, amma bilirsiniz necədir, orada bir yaş həddi məsələsi var, orada çəki məsələsi var, orada uşaqların üzmə qabiliyyəti, sağlamlığı, bunlar hamısı şərtdir. Bəli, mütləq bizim baş məşqçilər qərar verməlidir ki, həqiqətən bu uşağı yetişdirək və eyni zamanda da İdmançı olaraq bu bir həvəslə gəlib orada çalışıb çalışmalıdır və inkişaf eləməlidir. Bu idman növünə hazırdır ya yox? Federasiya özümü verir bu qurğuları. Bəli, mən bayaqla sizə vurğuladım ki, Yelkəni İdman Federasiyası 2014-cü ildən aktiv baza formalaşıb bütün yeni qayıqların alınması. Gördüyünüz yelkənin, qayığın, geyimlərin ən müasir texniki avadanlıqların maddi bazanın formalaşıb və daha da təkmilləşib və yeni qayıqlar da alınacaq. Eyni zamanda Məşqçil korpusunun formalaşmağından söhbət gedir ki, bugün Azərbaycanda bu idman növünün inkişafı üçün bizə peşəkar məşqçilər lazımdır ki, o məşqçilərə dəvət edilirdi. Və eyni zamanda, yenə deyirəm, yalnız biz Bakıda bunun Azərbaycan daxilində bu yekunlaşmır ki, mütləq beynəlxalq yarışlarda, Avropa yarışlarında, dünya çempionatlarında. Həmin o seçilən idmançılar da məhz yarışlara göndərir. Bəli, bizim beynəlxalq, biz bütün yığma komanda formalaşır. Həmin yığma komanda da bir müddətdən sonra bizim lazer sinifi var. Lazer sinifinə də keçid edilməlidir. Növbəti buraxışlarımızda lazer sinifini dəvət edəcəyik. Təşəkkür edirik. Sağ olun, biz sizə təşəkkür edirik. Diqqətiniz üçün. Uğurlar arzu edirik.